Sakitləşdi. Alo. Alo, Rəfat abi, sənin köməyə ehtiyacımız var. Gəlin. Mən gəldim. Nə olub? Buna deyirsən zincirib. Bax gör neynirsən. A, bu nədə? Ara gəlsən, gəl bura kömək elə. Davay həll elə. Gəldim. Stop, stop, bildim neyəcəm. Ey cin, çıx onun içindən. Kostüma bax, gir bunun içində. Kostümların kirayəsi 20 manatdan başlayır. Elitdə, gir buna. Gəl. Nə olub mənə? Mənim qollarımı niyə bağlamışsınız? Qorxma mənim balam. Sənin bu kostyumla qurtardıq. Sənin zingirmişdi. Zingir kostyuma girdi. Çox sağ ol, mürəbbə ata. Dəyməz mənim balam. Ha, kostyum getdi. Ada bundan çıxdı, kostyuma girdi, getdi də. Həbə kostyumun kirayə pulsu. Bu verəcək. Mürəbbə ata, gəl bura. Mənim qollarımı asan olacaq.